Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirik. Çətin ki, Ermənistan Azərbaycan arasında geniş miqyaslı müharibə olsun. Biz hazırda görürük ki, tərəflər mövcud problemləri siyasi və diplomatik üsullarla həll etməyə hazır olduqlarını nümayiş etdirirlər. Bu barədə Xarac açıqlamasında Rusiya Strateji Araşdırmalar İnstitutunun analitiki, Cənubi Qafqaz üzrə mütəxəssis Konstantin Tasit bildirib. Həm İravan, həm də Bakı kommunikasiyalarının açılması, sərhədin demarkasiyası və delimitasiyasının tərəfdarıdır. Ayrı-ayrı ziddiyyətlər yalnız müəyyən aspektlərə daxildir. Məsələn, sülh müqaviləsinin icrasında İravan tərəfinin müəmmalı mövqeyi, çünki tərəflərin hər biri maksimum fayda əldə etməyə çalışır. Amma bütün bu fikir ayrılıqlarının qarşılıqlı kompromis yolu ilə həll etmək olar. Lakin istisna etmək olmaz ki, Ermənistan-Azərbaycan arasında danışıqlar çıxılmaz vəziyyətə gəlib çatarsa, o zaman güc elementlərinin tətbiqi də daxil olmaqla qarşı durma ehtimalı xeyli artacaq, mütəxəssis bildirib.